Yaxınlarına bir xəbər gəldi. Əli Həsənovun həbsi üçün hazırlıq gedir. Prezidentin keçmiş köməkçisi, Prezident Administrasiyasının daxil olunmuş İctimai Siyasi Məsələlər Şöbəsinin müdürü Əli Həsənov həbs edilə bilər. Bir müddətdir ki, Əli Həsənovun nəzarət etdiyi bütün mətbuat orqanları əlindən alınmışdır. Sadəcə, Azərbaycan Milli Elmlər Akademiyasında müəyyən bir vəzifəyə mükafatlandırılmışdır. Aldığımız xəbərə əsasən, Əli Həsənovun kürəkəni Qaradağ rayonu polis idarəsinin rəisi vəzifəsindən azad edilmişdir. Əmrə əsasən, güya İsfəndiyar Mehbaliyev öz istəyi ilə işdən azad edilib. Dəqiq xəbərə görə isə o, Daxili İşlər Naziri Vilayət Eyvazovun əmri əsasında işdən azad edilmişdir. Bununla da son bir neçə ayda İlham Əliyev və hakimiyyətlərinin Əli Həsənova qarşı sərt mövqə tutmasını şahidi oluruq. Prezidentin sabiq köməkçisinin hələlik həbs edilməsinə başlıca Amil Ramiz Mehdiyevdir. Əgər Əli Həsənov həbs edilərsə, növbəti Ramiz Mehdiyev ola bilər. Son dəqiqə xəbər gəldi. Deputatlar Sahil Babayevin Milli Məclisə gəlməsini tələb etdi. Milli Məclisin növbədənkənar sesiyasının son iclasında əliliyin təyin edilməsi ilə bağlı geniş müzakirə aparılıb. Əliliyin təyin edilməsinə dair yeni qaydalar ikinci oxunuşda təsdiq edilsə də, 13 deputat qanun layihəsinə səs verməyib. Modernaz'ın xəbərinə görə, əlilliklə bağlı qanun layihəsi 3-cü oxunuşda səs verməyə çıxarılmazdan öncə geniş tərkibdə müzakirə olunacaq. Dinləmənin keçirilməsi iyunun 8-inə planlaşdırılır. Dinləmədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevində iştirakı gözlənilir. Xatırladaq ki, spiker Sahibə Qafarova parlamentin ötən növbədən kənar iclasında əlilliklə bağlı qanun layihəsinin yenidən komitə iclasında müzakirə edilməsini təklif edib. Qeyd edək ki, əlilliyə olan şəxslərin hüquqları haqqında qanun layihəsinin ikinci oxunuşda 13 deputat əleyhinə səs verib. Bu sırada Qüdrət Həsənquliyev, Vahid Əhmədov, Sabir Rüstəmxanlı, Aqil Abbas da var.